Yeri gəlmişkən sabah Bakıda 11-ci Beynəlxalq Təhsil və Karyera sərgisi açılacaq. İnsan kapitalı sərvətimizdir devizi altında keçirilən bu dəfəki sərgidə 24 ölkədən təhsil müəssisələri təmsil olunacaq. 3 gün davam edəcək 11-ci Beynəlxalq Təhsil və Karyera sərgisində ən son innovasiyalar və nanotexnologiyalar nümayiş olunacaq. Təhsil Nazirliyinin dəstəyi, Caspian Event Organizers şirkətinin təşkilatçılığı ilə keçirilən bu ilki sərgidə 24 ölkədən 144 şirkət iştirak edir. Azərbaycanla yanaşı sərgidə Almanya, Rusiya, Türkiyə, Singapur, Fransa, Belarus, Litva, Macaristan, Polşa və digər ölkələrin ali təhsil müəssisələri geniş şəbəkə ilə təmsil olunacaq. Sərgidə Azərbaycanın 17 ali təhsil müəssisəsi və müxtəlif pilləli təhsil ocaqlarının geniş tərkibdə iştirakı gözlənilir. Çox profilli ali təhsilin seçimi ilə bağlı qərarların verilməsində əlavə imkanlar yaradan sərgiyə maraq böyüdü. Mətbuat konfransında bildirildi ki, ölkələr arasında ali və orta təhsil sistemində yeni əlaqələrin qurulmasında da sərgi ən yaxşı platformadır. Sərgidə bir sıra seminar və təqdimatlar da olacaq. Ziyarətçilər çoxsaylı layihələrlə tanış olmaq imkanı qazanacaqlar. Surxay Dakişiyev, Elçin Tağıyev, Nərmin Xəlilova, Xəbərlər.